Əməkdar artist Ağalar Bayramov Zarula Günaydın verilişinin qonağı olub. Milli Az xəbər verir ki, verilişə nəvələri ilə qatılan məşhur qirayət ustası ailə üzvləri barədə məlumat verərkən maraqlı məqama aydınlıq gətirib. Ağalar Bayramov bildirib ki, Kürəkənim Elnur Niftəliyev asan xidmətdə ictimaiyyətlə əlaqədar departamentinin sədridir. Uzun müddətdir ATV-də xəbərlərdə keçmiş lider telekanalında işləyib.